Möminləri tərif edərkən əleyhissalam buyurur, qulubuhum məhzunə. Buyurur ki, qəlbləri hüzünlüdür, qəlbləri qəmlidir, məhzundur. Bundan əvvəl qeyd eləmişdik ki, başqa bir hədisdə buyurur ki, da mömin haqqında buyurur, daimən nişatu, sevinci daimidir, şadlığı daimidir, burada deyir, qəlbləri hüzünlüdür. Yenidən qayıtmaq istəmirəm, amma bir cümlə ilə desək, qəm mənəvi qəm olanda insana acı yaşatmır. Qəm mənəvi olanda sevinclə yanaşıdır, sevinclə iç-içədir. Sevinc və qəm ikisi də mənəvi olanda eyni cinsdən olur və əslində sevincində bir qəm olur, qəmində bir sevinc. Bu barədə danışmışıq deyə yenidən qayıtmaq istəmirəm. Maraqlananlar keçən söhbətlərimizə qulaq asa bilərlər. Çünki zahirən ziddiyyət kimi görünür. Bir yerdə deyir, mömin həmişə şaddır, bir yerdə deyir, qəlbi hüzünlüdür. Bu hüzünlə şadlığın ortaq cəhəti budur ki, hüzünü də, sevinci də mənfəətpərəslikdən, eqoizmdən qaynaqlanmır. İkisi də mənəvidir deyə, ikisi də bir növ sevincdir, şadlıqdır. Çünki mənəvi qəm özü bir sevinc yaşadır insana. Mənəvi qəmin özünün bir zövqü var, ləzzəti var insan üçün. Qəm sözünün mənfi məna yükü olduğu üçün insanlar adətən qəmin adı gələndə ondan üst çevirirlər. Amma bunu real qəbul eləmək lazımdır ki, hər bir insanın həyatında bir qəm payı var. Mütləq qəmlənir bütün insanlar, istisnasız. İnsan müəyyən qədər ruhunda qəm hissəsi var, qəmlənmə tələbatı var. Bu təbii bir haldır insan üçün. Məsələ bundadır ki, qalır bu qəm nədən qaynaqlanacaq? Qaynağı nədir qəmin? Qəmin qaynağı çox önəmlidir. Qəmin bütün növlərini inkar etməklə insan qəmdən azad olmur. Qəmin qaynağını araşdırmaq lazımdır. Kədərin qaynağını araşdırmaq lazımdır. Mənfi qəmdən qaçmaq lazım olduğu halda mənəvi qəmə sahiblənmək lazımdır əksinə. Ona görə də qəmin mənfi məna yükünü beynimizdən çıxartmalıyıq. Bütün qəmin növləri mənfi deyil. Qəm müsbət yönlü də qəm var. Mənəvi qəm. Mənəvi qəm qəlbə səfa verir. Qəlbi təmizləyir. Nəinki insanın halına mənfi təsir göstərmir. Əksinə insanı yüngülləşdirir. Mənəvi qəm qəlbi yüngülləşdirir, sevindirir insanı. Bir neçə dəqiqə bizim vaxtımız var. Mənfi qəmin müsbət qəmə çevrilməsi prosesi, mexanizmi haqda danışmaq istəyirəm, qısa şəkildə. Necə eləyə bilərik ki, mənfi qəmi müsbətə çevirə bilək? Dünya qəmini, acı qəmi, mənəvi şirin qəmə çevirmək. Bu necə ola bilər? Mümkün ola bilərmi? Mənfi qəmi körpə eləyib, ali mənəvi qəmə çatmağın yolu nədir? Bəs bunu tələb edir deyə bunun üzərində dayanmalıyıq. Məsələn, bir insanın ürəyində həsəd qəmi. Həsəd paxıllıqdır da, paxıllıq düz tərcümə deyil əslində. Paxıl sözü ərəbcə bəxil deməkdir. Bəxil xəssə deyirlər. Xəsis insana, əlbərk adama. Həsud adam, yəni ürəyində həsəd olan adam. Biz buna paxıl adam deyirik, bilmirəm necəsə gəlib belə alınıb, amma həsəd həmin o bizim dilimizdə deyilən o paxıllıqdır. Paxıllıq, həsəd insanın ürəyinə qəm salır, qaçılmazdır. Bir insanın ürəyində həsəd varsa, mütləq qəm də var. Nə üçün? Çünki o həmişə narahat olur. Kimdəsə bir yaxşı bir şey görsə, bunda olmayan bir şey başqasında görəndə bu insan qəmlənir.
narahat olur. Hamı da özünü araşdırsın, heç istəməsin. Yox, məndə yoxdur bu şey. Çox da rahat deməyim bu söz. Bu çox asan məsələ deyil ki, adamda bu olmasın. Bu və ya digər şəkildə görsən, axtaranda tapmaq olur. İnsanın içində olur. Bu insanın içinə düşdüsə, varsa, mütləq qəmi də var bunun. Qaçılmazdır. Qəm yaradır. Məsələn, nəsə birində bir şey görəndə çöhrəsində artıq dəyişiklik yaranır. Üzündən görünür ki, buna rahatdır. İçinə də bir ağırlıq çökür insanın. Bunu necə müsbət qəmə çevirək? Düzdür, çətindir icrası. Çox da asan deyil, amma gərək danışaq da bu barədə. Bir adam öz ürəyində qəm tapdı, görür ki, nəsə mən qəmliyəm. Oturur, araşdırır, görür ki, bu nə qəmdir, baxır, görür ki, filan adama nisbətən mənim ürəyimdə filan adamla bağlı paxıllıq var. İndi o mənim yanımda onu tərifləyiblər. Ya məsələn, onda bir neymət görmüşəm, görürəm ki, mənim ürəyimə qəm çöküb, qəm gəlib. Bunu necə müsbət qəmə çevirmək? Anında, həmin anda. Həmin anda insan gərək narahat olsun ki, niyə məndə bu his var? Bayaqdan qəmlənirdi ki, niyə onda nəsə var, məndə yoxdur? Bunu hiss eləyən kimi, gərək qəmini dəyişsin, nə ilə qəmlənsin? Qəmlənsin ki, niyə məndə bu pis xislət olmalıdır axı? Niyə məndə bu çirkin xislət olmalıdır? Məqam pərəst insan, vəzifə pərəst insan hansısa məqama çatmadı, ya məqamı vəzifəsi əlindən alındı, dərhal qəmlənir. Bu məqamda bunu müsbət qəmə necə çevirmək olar? Düşünsün ki, mən niyə bu qədər zəifəm ki, mən belə şeylərin əsiriyəm. Bu qəmləri Allah ona görə qərar verib ki, biz bu qəmlərin səbəbini tapaq və səbəbinə görə qəmlənək. Pis qəmin səbəbi də pisdir və o səbəbinə görə qəmlənmək yaxşıdır. Başa düşürsünüz, səbəb niyə məndə var? Buna görə qəmlənmək. Bir nəfər deyir, mən o alimlərdən birindən eşitmişəm, deyir, gördüm ki, mənim ürəyimdə paxıllıq var. Hiss elədim özüm. Çox narahat oldum. Məşəddə idim, getdim İmam Rızanın hərəminə, bilmirəm neçə gün getdim, gəldim. Dedim, axı, mən özümə yaraşdırmıram bunu. İstəmirəm bu məndə olsun. Narahat idim. Narahat demək olmaz, qəmli idim. Narahat pis şeydir. Qəm insanı narahat eləmək həddi olmamalıdır. İçimdə bir narahatçılıq sözünü biz işlədirik, amma bu məni, yəni, Allaha sığınmağa vadar elədi. Getdim İmam Rızanın hərəmində dua elədim filan. Sonra yatdım, bir yuxu gördüm ki, bir əqrəbi tikə-tikə eləyirəm, öldürürəm. Getdim bir Arifə danışdım yuxumu. Dedi ki, sən yəqin ki, hansısa bir pis xislətinlə mübarizə aparırdın, qələbə çaldın. Dedim, hə, mübarizə deyəndə gedirdim elə Allaha deyirdim dərdimi. Yanındakılar soruşur ki, yaxşı ondan sonra deyir, heç bir daha təsiri yox idi. Gördüm ki, məndə həmin o his aradan gedir. Məhv olub aradan gedir. Xilas oldum o hissdən. Bəzi insanlar var ki, mənfi qəm özündə görən kimi ona narahat olur ki, bu niyə məndə var, tez xilas olun bundan. İkinci qəm çox möhtərəm bir qəmdir. Dayan bir pis xislət özündə tapanda, bir qəmli hal özündə tapanda. Dayan onun üzərində, qəmgin ol və bu qəm səni paçlayacaq. Bir şərtlə ki, məyus olmayasan. Adamlar var, mən görmüşəm. Görürsən, məsələn, özündə pis xislət tapır. Görür ki, məndə pisliyi var, bir, iki, üç, başlayır ki, əşi, məndən heç nə çıxmayacaq, qəmə batır, məyusluq qəminə, bu pis şeydir. Yox, qəmi gördün ki, özündə bir mənfi xislət var, o səni incidir, o mənfi xisləti görəndən sonra narahat olub,
onu Allaha təqdim edirsənsə, o qəm özü adamı təmizləyir, paklaşdırır. İnnel mu'min yusbihu hazinan və yumsi hazinan. Əleyhissalam buyurur. Mümin gecəni sübh edir qəmlə, gündüzü də axşama çatdırır qəmlə. Yenə də deyirəm, günü qara mənasında deyil ha bu. Çünki çox hədislər var ki, mümin həmişə şaddır. Burada da deyir, qəmlidir. Bu necə başa düşək? Belə başa düşək. Mümin böyük bir sevincin içindədir. Nə üçün? Çünki uca hədəfə doğru hərəkət eləyir, əbədiyyətə doğru. Günü gündən vüsal anı yaxınlaşır, Allaha qovuşacaq, şaddır, sevinclidir, yolu şadlıq yoludur. Bu yolda qabağına maniyələr çıxır. İçində olan mənfi xislətlər, qəmlər. Bu maniyələri aşır. Bu maniyələr adama qəm gətirir, amma o ümumi sevincin içində həzm olur, bir-bir o maniyələri aşır və belə olur ki, qəmlə sevinc iç-iç olur bunun həyatında. Hədəfə çatmaq sevinci ilə maniyələrin qəmi bir-birini tamamlayır. Bu sevinc o qəmə qələbə çalır. Ona görə də demək olar həmişə şaddır, demək olar həmişə qəmlidir. Şaddır ona görə ki, məqsədə doğru hərəkət edir, məqsədi ucadır, əbədiyyət qarşıda onu gözləyir, hədəfə yaxınlaşdıqca onun istiliyi vurur, hərarəti düşür qəlbinə, sevinc gətirir ona, eyni zamanda əl-ayağına dolaşan xislətlər də var ki, onlar da onu qəmləndirir. Bu sevinclə o qəmə qələbə çalır. Bu proses özü şaddıq gətirir insana. Sanki bir labirintin içində hərəkət eləyir, çevrilir, olur bir əyləncəli oyun. Oyunun içində sənə xoşa gəlməz hallar baş verir, elə deyil. Sən bir əyləncəli oyunu oynayırsan, amma maniyələr də var. Maniyə anında hələ adı oyunda. Maniyə anında sən narahat olursan da bir anlıq. Amma məyus olmursan, o maniyəni keçirsən, çevirirsən onu sevincə. Oyunun sevinci o maniyənin qəmi ilə iç-içədir. Həyat da belə bir əyləncəli oyun kimidir. İnsan özündə pisliklər görür, ona görə qəmlənir, buyurur ki, La yuslihu lehu illa zalik. Buyurur ki, mümini bu qəm islah eləyir, təmizləyir. Məndə niyə bu pisliyi var? Bunun üzərində qəmlənməyə dəyər. Amma qaçmaq lazım deyil.